بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين. Salam hörmətli tamaşaçılar, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Söhbətimiz şəriət hökmlərində təəmmün hökmlərinə yetişdi. Ötən söhbətimizdə təəmmün keyfiyyəti barəsində və onun bəzi hökmləri barəsində sizi tanış etdik. Söhbətimiz belə oldu ki, əgər hər hansı bir şəxs dəstəmaz və ya qusl etməyə qadir deyilsə və bunun özünə məxsus səbəbləri var, biz ötən söhbətlərdə bunu sizə çatdırdıq. Onlardan bəziləri mümkündür suyun tapılmaması və ya suyun bədənə zərər etməsi. Əgər xülasə buna görə bir şəxs dəstəmaz və ya qusl edə bilmirsə, lazımdır bunun əvəzinə təəmmüm etsin. Bəs təəmmüm ya dəstəmaz əvəzinədir və ya qusl əvəzinədir? Bunun heç bir fərqi keyfiyyət baxımından yoxdur. Yəni, qusl əvəzinə olan təyəmmüm və həmçinin dəstəmaz əvəzinə olan təyəmmümün keyfiyyəti, yəni onun forması birdir. Əsl söhbətimiz bugünkü verilişimizdə budur ki, hansı şeylər təyəmmümü batil edir? Baxın, dəstəmazın özünə məxsus onu batil ediciləri var və həmçinin qusulun batil ediciləri var. Yəni, bəzi işlər dəstəmazı və bəzi əməllər isə qusulu batil edir. O cümlədən yatmaq qeyd olunmuşdur ki, dəstəmazı batil edir. Və ya qusula səbəb olan bütün işlər, məsələn, meyyitin cəsədinə əl vurmaq qusulu batil edir və digər bir qusula səbəb olur. Bəs dəstəmazın özünə məxsus batil ediciləri və qusulun özünə məxsus batil ediciləri var. Və heç şübhəsiz, dəstəmaz əvəzinə olan təyəmmümü dəstəmazı batil edən əməllər də batil edir. Və eləcə də qusulu batil edənlər qusul əvəzinə olan təyəmmümü də batil edir. Sual buradadır. Dəstəmazı batil edənlər qusul əvəzinə olan təyəmmümü də batil edirmi? Təkrar edirəm. Dəstəmazı batil edənlər dəstəmaz əvəzinə olan təyəmmümü də batil edir. Eləcə də qusulu batil edənlər qusul əvəzinə olan təyəmmümü də batil edir. Sual burada olur ki, dəstəmazı batil edənlər qusul əvəzinə olan təyəmmümü batil edir, yoxsa batil etmir? Burada iki mühüm nəzəriyyə mövcuddur. Müctəhidlərin və fəqih alimlərin məşhur nəzəriyyəsi budur ki, bəli, dəstəmazı batil edənlər qusul əvəzinə olan təyəmmümü də batil edir. Elə ona görə də, əgər hər hansı bir şəxs qusul əvəzinə təyəmmüm etmişdirsə, bundan sonra dəstəmazı batil edən hər hansı bir iş qabağa gələrsə, bu şəxsə vacibdir ki, birinci qusul əvəzinə təyəmmüm etsin, sonradan əgər buna dəstəmaz almaq mümkündürsə, dəstəmaz alsın, əgər dəstəmaz almaq mümkün deyilsə, dəstəmaz əvəzinə də yeni bir təyəmmüm etsin. Əgər bunun etdiyi təyəmmüm cənabət qusula əvəzinə olarsa, onda bu şəxs yenə də bu qusul əvəzinə yenədən təyəmmüm etməlidir və əgər dəstəmaz almağa imkan varsa, yəni su buna zərəl deyilsə və ya başqa mani olan şəraitlər qabağa gəlməyibsə, onda dəstəmaz da almalıdır. Əgər xeyr, bu şəxs dəstəmaz ala bilmirsə, onda bu qusul cənabət qusulu olduğu üçün onun üçün təkcə bir təyəmmüm etmək kifayətdir. Və lakin diqqətli olsun ki, bu şəxs təyəmmüm edərkən bunu qusul və ya dəstəmaz əvəzinə olmağını niyyət etməsin. İcmal şəkildə və qeyri-müəyyən şəkildə niyyət edir ki, boynumda olan qusul və ya dəstəmaz əvəzinə təyəmmüm edirəm. Artıq burada onun qusul olmasını və ya dəstəmaz əvəzinə olmasını müəyyən etməyəcəkdir. Burada mən tamaşaçılarımızdan icazə alıram. İstəyirəm bir miqdar burada elmi söhbət edək. Çünki mümkündür bəzi tamaşaçılarımız və bir qrup tamaşaçılarımız, məxsusən ruhaniyyət qismi üçün bu maraqlı olsun ki, nə cür ola bilir dəstəmazı batil edən əməllər qusul əvəzinə olan təyəmmümü də batil edir. Sizə çatdıraq ki,
Burada alimlərin arasında bəhs var. Və söhbətimizi başlamamışdan əvvəl və bunu açıqlamamışdan öncə bunu sizə bildirək ki, əgər dəst namazı batil edən hər hansı bir iş qabağa gələrsə, buyururlar insanın ruhunda alınan halət hədəs sayılır. Və həmçinin qusula səbəb olan bir iş qarşıya gələrsə, yenə də bunun batinində hasil olan halətə hədəs deyirlər. Və lakin əgər dəstəmazı batil edən şəxslər qarşıya gələndə buna hədəs-i əsxər, qusula səbəb olan işlər qarşıya gələrsə, onun batinində alınan halətə hədəs-i əkbər haləti deyirlər. Heç şübhəsiz dəstəmaz hədəs-i əsxəri aradan aparır. Həmçinin qusul hədəs-i əkbəri aradan aparır. Yəni, özlərinə məxsus olan haləti aradan aparmağa qadirdirlər. Amma söhbət buradadır ki, təyəmmüm dəstəmaz əvəzinə olursa olsun və ya qusul əvəzinə olursa olsun, bu da dəstəmaz və qusul kimi hədəsi aradan aparmağa qadirdir, yoxsa yox. Burada iki nəzəriyyə var və bir az öncə sizə çatdırdığım hökmlər də bu iki nəzəriyyədən mənbə alır. Yəni, bu hökmlərin mənbəyi bu iki nəzəriyyədir. Məşhur alimlərin nəzəriyyəsinə görə buyururlar ki, dəstəmaz və ya qusul əvəzinə alınan təyəmmüm hədəsi aradan aparmır. İstər o hədəs əsğər hədəs olsun, yəni kiçik hədəs olsun və ya hədəs-i əkbər olsun, yəni böyük hədəs olsun. Sadəcə olaraq təyəmmümlə dəstəmaz və ya qusul şərt olan əməlləri yerinə yetirməsinə icazə verilir. Elə buna görə də əgər dəstəmazı batil edən işlər və ya quslu batil edən işlər qarşıya gələrsə, bu heç fərq etmir, onda təyəmmümlə verilmiş icazə aradan qaldırılır. Əgər həqiqətdə təyəmmüm hədəsi aradan aparsaydı, artıq burada heç də qusula ehtiyac olmayacaqdı. Yəni, təyəmmümə, qusul əvəzində olan təyəmmümə ehtiyac olmayacaqdı. Çünki bu şəxs qabaqcadan qusulu var idi, təyəmmüm əvəzinə qusul verib və o hədəsi aradan aparmışdı. Və lakin, söhbət buradadır ki, məşhur alimlər buyururlar ki, xeyr, bu hədəsi aradan aparmır, sadəcə olaraq, bu şəxs üçün müvəqqəti şəkildə dəstəmaz və qusul şərt olan əməllərə icazə verilir təyəmmümün vasitəsilə. Elə buna görə də bu şəxslərin nəzərinə gərək hər şəxs əgər qusul əvəzinə təyəmmüm etmişdirsə, dəstəmazı batil edən bir iş, hər hansı bir iş qarşıya çıxarsa, məsələn, yatarsa, onda bunun təyəmmümü batil olur. Gərək bu qusul əvəzinə təyəmmüm etsin, sonradan dəstəmaz əvəzinə də yeni bir təyəmmüm etsin. Mümkündür ki, siz sual edəsiniz burada, bəs əgər həqiqətdə qusulu batil edirsə, nə üçün dəstəmaz əvəzinə də təyəmmüm alınmalıdır? Cavab budur ki, əvvəla qusul batil olandan sonra lazımdır ki, bu cənabət qusulundan başqa bir qusuldursa, lazımdır burada dəstəmaz alınsın. Çünki qusulu batil edənlər dəstəmazı da batil edir. Eləcə də qusulu qabağa gəlməsi, qusulun qabağa gəlməsinə səbəb olan işlər dəstəmazın da batil olmasına səbəb olur. Ona görə lazımdır ki, qusuldan əlavə dəstəmaz da alınsın. Əgər dəstəmaz mümkün olmasa, təyəmmüm edilsin. Və amma əgər cənabət qusulu olarsa, mümkündür sizin sualınız bu cür qurulsun ki, bəs cənabət qusulu əvəzinə olan təyəmmüm üçün artıq dəstəmaza da ehtiyac yoxdur. Bəli, bu çox gözəl sualdır və lakin bunun cavabı bundan ibarətdir ki, burada bilinmir həqiqətdə dəstəmazı batil edən işlər qusul əvəzinə olan təyəmmümü də batil edir, etmir. Problem buradadır, müşkül buradadır. Elə buna görə də mümkündür batil etsin, mümkündür batil etməsin. Ona görə də ehtiyatın yolu budur. Bir qusul əvəzinə təyəmmüm edilsin, yəni əgər qusulu həqiqət təyəmmümü batil edibsə, qusul əvəzində olan təyəmmümü batil edibsə, onu əvəz etsin. Və əgər qusul əvəzində olan təyəmmümü batil etməyibsə,
şübhəsiz dəstəmaz əvəzinə olan təyəmmümü batil edib. Yəni bunun dəstəmaz hissəsini batil edib. Elə ona görə də dəstəmaz almaq lazımdır ehtiyata görə və ya dəstəmaz almaq mümkün deyilsə, onda təyəmmüm etmək lazımdır bu dəstəmazın əvəzinə. Elhamdülillah. Elhamdülillah. Burada bizim təyəmmüm barəsində olan söhbətimiz sona yetir və bugünkü söhbətimizə qədər biz namazın müqəddəmələri sayılan dəstəmaz, qusul və təyəmmüm barəsində kifayət qədər sizi tanış etdik və dəstəmazın keyfiyyəti məlum oldu və həmçinin qeyd olundu ki, bəzi vaxtlar qusula ehtiyac var, onun keyfiyyəti və hökmləri bəyan olundu və həmçinin bəyan oldu ki, əgər bir şəxs üçün dəstəmaza və ya qusula imkan olmadığı halda bunların əvəzinə təyəmmüm edilməlidir. Təyəmmümün də Allaha çox şükür olsun ki, bugünkü verilişimizdə hökmləri başa çatdı. Bəs burada artıq biz eləyə bilərik namazın bəhslərinə daxil olaq. Namaz İslam dinində ən müqəddəs sayılan ibadətlərdən biridir. Hətta ən müqəddəs ibadətdir. Və bütün ibadətlərin və digər ibadətlərin qəbul olması rivayətdə var ki, namazın qəbul olub olmamasına bağlıdır. Rivayətdə İmam-ı Baqir əleyhissalamdan bu cür varid olub ki, İnnə əvvələ mə yuhasəbu bihil abdu əssəlat. Qiyamət günündə insanlardan ən birinci soruşulan əməl namazdır. İn qubilət qubilə mə sevaha. Əgər namaz insanlardan qəbul olsa, digər əməlləri də qəbul olacaq. Və başqa rivayətlərdə əlavə olunur və in ruddət ruddə mə sevaha. Əgər bunun namazı qəbul deyilsə, digər ibadətləri də qəbul deyil. Baxın, bəs bizim əməllərimizin və yaxçı əməllərimizin, ibadə əməllərimizin qəbul olub-olmaması namazın qəbul olub-olmamasına bağlıdır. Və buna görə çalışmalıyıq birinci növbədə namazımız səhih olmaqdan əlavə Allah dərgahında da qəbul olsun. Çünki namazın səhih olması onun qəbul olması deyil. Mümkündür bizim namazımız səhih olsun, və lakin Allah dərgahında qəbul olmasın. Biz gələcək söhbətlərimizdə namazın xüsusiyyətlərindən və onun hökmlərindən danışacaq. Və lakin namazın qəbul olması barəsində deyil, namazın səhih və ya batil olub olmaması barəsində söhbət edəcəyik. Namazın qəbul olması əhkam bəhsinə dəxli və rabitəsi yoxdur. Ona görə də çalışmalıyıq birinci növbədə, biz namazımızı bir cür əda edək və bir cür qılaq ki, Allah dərgahında qəbul olsun. Namazı qəbul olmasının şərtlərindən biri onu ən əvvəl vaxtında qılmaqdır. Yəni, namazın biz gələn söhbətlərimizdə bəyan edəcəyik ki, hər namazın özünə məxsus vaxtı var və iki zaman arasındadır və o zaman daxilində hər bir qismətində onu qılmaq olar və lakin onun qəbul olmasının şərtlərindən biri budur ki, onu vaxtının əvvəlində qılasın. Yəni, ona əhəmiyyət verəsən, kimin qarşısında durduğunu anlayasan. Rivayətdə varmızdır, əgər istəyirsən Allahla söhbət edəsən, namaz qıl. Əgər istəyirsən Allah səninlə söhbət etsin, Quran oxu. Bəs namaz qılmaq Allahla söhbət etməkdir və Allahdan öz ehtiyaclarımızı istəməkdir və Allahı böyük sanmaqdır, ona pərəstiş etməkdir, ona ibadət etməkdir. Bəs biz namaz qılan vaxt bilməliyik ki, kimin bərabərində durmuşuq və kimə sitayiş edirik və digər bunun qəbul olmasının şərtləri var ki, inşallah gələn söhbətlərimizdə sizin hüzurunuza təqdim edəcək. Sizin hamınızı Allaha tapşırıram. Bununla da bizim bugünkü verilişimiz sona yetir. Vəssalamu aleykum və rəhmətullahi və bərakatuhu.